NATO'nun başkatibi Jens Stoltenberg ile Almanya'nın müdafiə naziri Boris Pistorius arasında görüş geçirilib. Tərəflər Ukrayna'ya Leopard 2 tanklarının tədarükünü müzakirə ediblər. Görüşdən sonra keçirilən mətbuat konferansında Stoltenberg tanklarla bağlı qərarın tezliklə veriləcəyini bildirib. Öz növbəsində Pistorius Almanya'nın Ukrayna'ya Rusiyaya qarşı müharibədə qalib gəlməsinə kömək edəcəyini deyib. O, müttəfiq ölkələri Ukraynalı hərbçilərlə Leopard 2 tanklarının istifadəsi ilə bağlı təlimlərə başlamağa çağırıb. Bununla belə Pistorius Leopard tanklarının tədarükünə dair vəziyyətin dəyişmədiyini və Almanya hökumətinin yekun qərarı hazırladığını bildirib.